Efendim, alo. Elgiz Məlli. Bəli, salam, hər vaxtınız xeyir. Salam, mələkim. Buyurun, eşidirik sizi. Qardaş, xahiş edirəm, öz adımı sadə edin, Verdiyeva, Nazlı Novrun qızı. Bəli. Teymi xan o gəlinə çox ləkələr yaxır. Mən onun baldızı Gülbaharla qonşuyam. Aha. Öz baxsa da beynamız belə, beynalıq sözlər deyir. Öz baxsına qoşduğu sözlərdən arvadına da deyir. Valla, arvadı elə bir insandı ki, heç yun tonunuzu deməli tanımır. O hansı pozrumuzdan danışa bilər ki, o qadının haqqında. Verdiyeva, Nazlı Novrun qızı, kəndidə yaşayıram. Çox haqsız danışır olsa, o uşağın saçından mənzil cəhəti var oğlanın. Harada işləyib 5 gün 10 gün, 5 gün 10 gün. Amma o uşağı niyə əzir bilirsinizmi? Niyə? Ata yoxdur, kasıb alədir, gedir gəlir pastayanı döyür, gedir gəlir pastayanı evi yandırdır. Ana yazıq onun əlindən bazıları qızların qapısında qalır. Aydın. Başa düşdünüz məni? Başa düşdük. Təşəkkür edirəm.